Övladı epilepsiya xəstəliyindən əziyyət çəkən Yevlax sakininin 70 manat borcu olduğuna görə qazı kəsilib. Kanal 13-ə şikayət videosu ünvanlayan sakinin sözlərinə görə o çarəsizlikdən evinin döşəməsini yandırıb. Şikayətçi əlavə edib ki, maddi durumunun çətin olmasına baxmayaraq, Sosial Müdafiə Nazirliyi, əstəminətli ailələr üçün nəzərdə tutulmuş maddi yardım proqramına onu daxil etmir. Atı özü də xəstə, yəni bu hökumətdə qazlarını kəsib deyil, hökumətdən yəni bir gəlir yeri yoxdur. Nə sosial yardım ala bilir, nə bir şey ala bilir, heç nə da yəni. 70 manat pula görə yəni bu kişinin qazını kəsiblər. Yəni yaşayış tərzi də budur, işdə iş, güc yox, gəlir yeri yox, ailə uşağını qoyub hamısı xəstədir, gedib bir yerdə işləyə bilmir, güc deyə bilmir. Yəni sosial yardım deyilən şey yoxdur. Yəni, qazını da 70 manat pula görə çəkiblər. Yaşayış tərzi də dövlət götürə müalicə eləyə. Həm dövlətdən yəni 2 dənə dərman alırıq. O da dövlətə gedirik, dərman verməyə deyir, uşağını özün bura gətirin. Bu xəstə uşağı nə tərəf aparsın ora? Pul yox, para yox. Yəni dövlət əslində qalsa özü verməlidir bu dərmanı, özü gətirib çatdırmalıdır. Onu deyiləmir. Bir dəfə verir, bir ay heç dərman getmir. Ondan sonra gəlsən dərman almağa deyir ki, yoxdur. Məcbur olur. Məcbur olur öz cibindən borc xərc tapır, gedir alır gətirir. Əslində qalsa içmə dərman olmalıdır. İçmə dərman vermirlər buna. Yəni atma dərman verirlər, əzib verirlər. O da uşaq uda bilmir o dərmanı. Qoysan ağzına, ağzın qırağından tökülür. Qaşıqla versən ağzın qırağından tökülür. Yemək heç yeyə bilmir. Mən Yevlax rayonu Aran qəsəbəsinin sakiniyəm. Mənim böyük bir problemlərim var. Dövlətimdən kömək istəyirəm. Bir ildir mən bir dənə, əgər demokratik dövlət isə, mən bir dənə çəkiliş gətirmirəm. Xəzərə də zəng eləmişəm, ATV-yə də, çoxuna, Space-ə də. Bir adam gəlir mənim vəziyyətimi, ailə vəziyyətimi çəkmir. Vəziyyətim elə bir vəziyyətə gəlmişəm mən, 3 ildir mən qaz tapmıram mən. Bax, gördüyünüz bax, bu evin polun da söküb mən üçün. Bax, polun da söküb yandırmışam mən. Mən bundan sonra mənim ailə vəziyyətim yoxdur. Biraz bağımda məhləm var, ağacım var. Gümanım kəsib ki, mən gələn qışı ümidim yoxdur. Mən üçün bu ağaclardan kəsim, mən külfətimi saxlayayım. Bu YouTube-a girməkdə yenə məqsədim odur ki, bu barədə mənim dövlətim də bilsin, prezidentim də bilsin ki, belə bir ailələr, mənim kimi ailələr çoxdur. Yəqin ki, belə bir ailələrdən dövlətimin xəbəri yoxdur. Dövlətimdən xahiş edirəm, mənim ailə vəziyyətimi nəzərə alaraq, mənə çəkiliş lazımdır, mənim ailə vəziyyətimi, mənim evimi, eşimi. Bax, bu gördüyünüz, bax, bu uşağın 7-8 yaşı var. Bir dənə hərf tanımır bu uşaq. Mən kimə səslənim? İnkişafdan dayanıbdır, hara aparır bu uşaq, elə bir 3 yaşı var. 8 yaşında keçir, mənim hələ bir, bundan böyük uşağım da, mənim bir dənə uşağım məktəb tanımır. Əgər bu demokratik dövlət isə, mən sözümü deyə bilmirəm, kimə yaxınlaşıram, çəkilişə, ATV-yə, Xəzərə. Bir dənə mənə çəkiliş vermirlər, mənim bu ailə vəziyyətim pisdir. Mənim bu uşağımın vəziyyəti pisdir, dövlətdən kömək istəyirəm. Mənim bir dənə yolum var, əgər bu axırıncı YouTube-a girməkdə məqsədim odur ki, dövlətimiz, prezidentimiz, nazirlərimiz, bunlar hamısı bilsin ki, çox pisdir mənim vəziyyətim. Mən üçün bundan başqa mən ayrı yol görmürəm. Evimi satıb məcburam bu dövlətdən çıxam gedən başqa bir dövlətə. Hara aparıram uşağımı? Hamısı deyir bizlik deyir, Bakıdadır. Mən Bakıya gedib gəlməyə mənim uşağım yox, evim yox. Evim yoxdur. Yaxşı olar ki, elə həmin həkimlərdən burada da olan mən uşağımı müalicə etdirəm. Mən sosial yardım alamıram. Mən qanunla mən sosial yardım mənə ehtiyacdır. Bir dənə 70 manatlıq 50 qəpikdən ötəri mənim qazımı nəyə görə bağlayıblar? Nömrəmi də qoyum da bura, eləmi? Nömrəmi də qeyd eləyirəm 050 442 77 44.